Rasim Usta yenə ən orijinal resepləri yoxluyor. Başlayaq. Əlbəttə başlayaq usta. Biz gözləyirik hamımız həyəcanla. Dadına doyum olmayan təam. Turşu da burası. Hələ buna turşu da burası. Turşu da burası, bəli. Ay Allah. Çünki burada şirinlik var. Dur. Ülviyə əsədli ilə yemək xəstəsində. Nəfsələrdim şəhəm. Məhməd də yaxşı olacaq. Bunun bir də rənginə baxın. Rəng insanın gözünə oxşuyur. Adamı xoşbəxt edir. Bugün saat 14:20-də ən baxımlı kanalda. Baş sponsor Kalle qida məhsulları. Sponsor Oba Marketlər şəbəkəsi.